Ermənistanın paytaxtı Yerevanın mərkəzində miting keçirilib. Polis Yerevanın mərkəzi meydanına girişi bağlayıb. Mitingə gələnlər bir-bir həbs olunublar. Saxlanılanların sayının 130-dan çox olduğu bildirilir. Etirazçılar Ermənistanın başnaziri Nikol Paşinyanın istefasını tələb ediblər. Onlar Paşinyanın satqın olduğunu bildiriblər. Ekspertler hesab edirlər ki, Ermənistanda idarəçilikdə naxışı, səriştəsiz, qeyri-peşəkar şəxslərin təmsil olunması ölkənin bir-birinin ardınca böhranlara və fəlakətə sürükləyir. Ermənistandakı siyasi böhranın əsası hələ müharibədən öncə başlayıb. İndiyədək müxalifət iqtidar münasibətlərində gərginlik hökm sürüb. Sentyabrın 27-sindən başlamış və noyabrın 10-unda başa çatmış hərbi mərhələ sübut etdi ki, Ermənistan hakimiyyəti məntiqli, rasional düşüncəyə malik deyil. Onlar erməni xalqının yox, sırf xarici qüvvələrin maraqlarına xidmət edirlər. May ayında siyasi böhranın əsasını qoymuşdu Ermənistanda siyasi hakimiyyətin bölgüsü ədalətsiz şəkildə aparılırdı və bütün hakimiyyəti öz əlində cəmləşdirilmişdi. Əslində demokratik cəmiyyətlərdə bu cür hakimiyyət bölgüsünün bir insanın əlində cəmləşdirilməsi əlbəttə ki yol verilməz idi, amma Paşinyan bunu etdi, çünki Paşinyanın ilk əvvəldən də demokratik pərdə altında, demokratik belə deyək, devizlər altında hakimiyyətə gəlməsinə baxmayaraq sonradan qoyduğu, sərgilədiyi bir dövlət rəhbəri kimi davranışı onun tamamilə demokratiyadan uzaq, despotik bir lider olduğunu göstərdi. Bu əməlləri və Dağlıq Qarabağla bağlı populist fikirləri, sərsən bəyanatlar səsləndirməsi, Azərbaycanla müharibəyə girməsi və biabırçı şəkildə məğlub olması ölkə daxili durumu gərginləşdirib. İndi Ermənistan vətəndaş müharibə sərfəsindədir. İşahətdə çatıb ki, ölkənin başnaziri öz kabinetinə belə daxil ola bilmir. Parlament sədri Ararat Mirzayan qəddarcasına döyülüb. Onun ailə üzvlərinə, o cümlədən az yaşlı uşaqlarına təzyiqlər olunub. Bugün Ermənistanı bu cür siyasətdən kənar, diplomatiyadan tamamilə belə deyək, uyğun gəlməyən bir istiqamətdə inkişaf etdirməklə öz siyasi səbatsızlığı ucbatı ilə bütün müttəfiqlərini özündən belə üzünü çevirən, ümumiyyətlə siyasət taxtasında heç bir gedişi düzgün və hesablanmamış olmayan Paşinyan son nəticədə ölkəsini bax bugünkü böhranlı bir vəziyyətə gətirib çıxardı. Bugün Dağlıq Qarabağda biabırçı məğlubiyyəti bu onun ölkənin inkişafının aşağı səviyyədə olması, silahlı qüvvələrin inkişaf etməməsi və sabit olmaması, eyni zamanda yəni bütün bunların fonunda da hücum əməliyyatlarına keçməsi əlbəttə ki bir daha onu göstərdi ki Paşinyan nə dövləti idarə etməyə belə deyək qadirdir, nə də ki ətrafı görmək, yəni ətrafdakı panoramanı izləmək kimi bir siyasi lider olaraq qabiliyyəti var. Millət vəkili bildirir ki, bütün bunların fonunda onun istifasının tələb olunacağı gözlənilən idi. Çünki ölkənin həm siyasi düşərgəsinin, həm də xalqın Paşinyan hakimiyyətinə inamı tamamilə itib. Bundan əvvəl 17 partiya birləşərək Ermənistanda Paşinyanın devrilməsi ilə bağlı bəyanat imzalamışdılar və bu günləri artıq Ermənistanın əsas deməli, siyasi qüvvəsi olan partiyada böyük fraksiyası olan Çiçəklənən Ermənistan fraksiyası da artıq erməni baş nazirinin bir mənalı şəkildə hakimiyyətdən getməsini və istefa verməsini istəyir. Bugün Ermənistanda böyük ixtişaşlar yaşanıbdır. Əhali küçəyə çıxır və Paşinyanın istefasını tələb edir. Mən isə düşünürəm ki, gələcəkdə yəni Ermənistan daxilində ümumiyyətlə sabitliyi qoruyub saxlamaq üçün ümumilikdə Ermənistanda siyasi liderin yox, siyasi hakimiyyətin yox, ümumiyyətlə rejimin dəyişməsi çox vacibdir. Ermənistanın daxilindəki hazırki biabırçı mənzərə və gərgin vəziyyətdən fərqli olaraq Azərbaycanın Ali Baş Komandanı, Prezident İlham Əliyevin fəxrlə bəyannaməyə imza atması, Azərbaycan xalqının əhval-ruhiyyəsi, bayram sevinci kimin qalib, kiminsə məğlub olduğunu aydın şəkildə nümayiş etdirir. Fərəsə bir qızı Sibisi.